Neyse, komandan biri alaka şeyi öldürür, o bir sıx kızı xilas edir girovu. Kagos komandası bilet. Buna bak, zor temadır. Ala Alejandro, qaz, davay sən arxamızı qoruyursan, get dur. Mən hansıyam, mən qasam, mən nəsəm? Qas arxadakıdır. Gomez, Gomez nədə var? Serjant Gomez, Kapitan Price. Qabaqdakı kimdir bəs? Qabaqdakı kimdir? Alejandro, ayda, mən qasam eləmə, ay içinə pox. Ya yox. Nəysə, Ghost deyiləm. Ghost'un komandasında deyiləm. Aha, təlilər. Baxaq. Düşdü. Ay sənin ana. O, bu nə dala? Onu söndürməliyik. Nətər ehtiyatla. Söndürək, nətər söndürək. Ala, tələmə məni. Allah, bla. Axıyar özü məni tələdi, mən bir yerdə durmuşdum. Ay. Yaxşı, bu mən xiyarım idi. Bu mən elədim. Ay yox, bundan əvvəl mən durmuşdum, gəldi məni tələdi arxadan. Mən dur, getmirəm, gedin özünüz söndürün. Qas hasıdır, hanı? Qasdır bu, Alejandrodur bu. Ay, qas mənə, ayda, qas mənə. Hazırdır, vəsio elə bu. Qabaqda yenə alacaq, diqqətlə qulaq as. L1. Deploy smoke, sergeant. Let's go. The lasers are moving. The pipes block them. We can time it. Oy bula. Ay. Ad dayan arxamda da var idi. De özür istəyirəm də, yəni peysərimdə gözlər yoxdur. Hardan görüm mən indi onu? The lasers are moving. The pipes block them. We can time it. Aha. I hate to see this in my base. When we find Graves, lo matamos despacio. Bak bu ne poxuydu bak. Piso söndürdüm, qəşək. Qabaqda yenə olacaq. Ay içinə pox, bunları bura düzən atav atasını nəhlət. Bunları bura düzələnin atasını kino yaparım, nə bilim, nə deyim. Mamasını aparmışam çünki ki ha ha ha. Aha, tərpənən lazer. Ay kayf, ən sevdiyim. Gözlə, ben bunların tempini tapmağa çalışıram, ora getməliyəm ha. Hazır. Qabağa gedək. Vəsio qutardı. Biz tək deyilik. Kölgələr. Neçə dənə? 3 dənə. Price deyir. Bir sağdakini götür. Mənə deyirsən onu. Mən götürüm sağdakini. Hara götürüm? Sağdakı hansıdır ki? Vay, heç... bu boyda şeyə gələsəm. Aha, riskli daha deyir, toparlan. Nağardım ki, amıq mənə işin eləmədi. Həyət deyir, amıq labirint. Yaxşı ki, mən sizinləm deyir. Gedə bu tərəfə. Söhbətə bax, bu boyda gizli missiyaya gedəsən, bir dənə glushit elə götürməyəsən də silahı. Graves deyir, tələlər qoymama kodları dəyişməyib. Burada nə var deyir mi? Aha, stat deyir, yaxşı attım ala. Yaxşı, on başa çıxdın deyir, uzan altından keç. Yəni də uzanıb altından keçəcəm deyir, nağar edəm, keçməyib. Onlar bilə ki, biz buradayıq. Aha, yaxşı, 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 səbir ol. Vəsio, söndürdük. Expedit 12, maraqlıdır. Aha, arxamca sonra sağa. Alejandron baza. Bu arada təkrar edeyim bilməyənlər üçün. Alejandronun bazasını gəlmişik ki, bazasını xilas edək. Yəni, qaytaraq, uğurlayıblaraq bizdən. Kölgələr oturub burada. Graves, Graves də bizi öldürmək istəyir.
Qaz, sən məndənsən. Alejandro, hə, yaxşı. Ale Alejandro, ale Alejandro. Don't call my name, don't call my name. Get the arxandayam. Daha arxasını bilmirəm mahnının, onun yeri deyə oxumadım. Burdan bir dənə qoyasan, bir dənə deşik açasan Alejandro'da. No, Alejandro yaxşı oğlandı. Alejandro'nu dəymirik. Bura niyə belə işıqlıdır? Cənnətə çıxırıq. Oo, günüz imiş ki. Mən elə ömür gecə gedirik. Aa, qapıda iki nənəsi var deyir. Onları məhv eləyək. Bu nə dala? Bazadır. Alejandro'nun bazasıdır bura hər yer. Təsəvvürlüsünüz. Deməniz öldürün. Demədiniz öldürün, öldürdüm də. Ya elə lazım deyildi. Hə, onları götürün deyir. Götürməyinə götürməy. Vsio, götürdü onları. Bravo 6, çiçək səzlikdir. Çiçək nə dala quş, yəni bu. Pilotun yaxşıdır deyir. Ən yaxşısı deyir. Uğurlar kapitan. Bax, bu başqa məsələdir. Bax, silah budur, bax. Gəl bunu yarı avtomatika keçirək. Aha. Vsio, vertolatı götürürük. Getdik. Bu kimdir Alejandro? Kodu yaz. Qaz içəri girək. Kod nədir? 627. Ümid edirəm ki, dəyişməyiblər. Haa, işlədi. Etdik. Arxamca. Kölgələr, birinci çərdə. Başa düşdüm. Uğurlar, əfəndim. Diqqət, havadayam, hamıya baxıram. Qəbul, bravo 6, 2 dənəsi gəlir. Aha. Vso, Ghost'un komandasında, qəşək. Aha, Ghost'un komandası hazırlaşındır hücumaya. Nə varım indi? Ayda, nəsə səhv elədim elə? Ay, deyən, mən düymələri səhv saldım yenə. Nə deyir? Ziri, qəşəyi 5 dənə. Buna qarır ki, bunu mən 3 bıcaq edirəm. Ha, bunu eləyəndə nə olur ki? Hedaflandı, icazə verirəm. Aha, başa düşdüm, raket. Qəşəng, başladıq. Buna bax, qıraqdakıdır, öldü. O, həyəcandan öldü. Qəşək bacarsın deyir, davay. Bu nədir ki, mən bunu iş edirəm? Elə bil ağırlaşdım, ha, yoxsa mənə elə gəlir. Aa, plastin qoşulun özümə. Gəl, bunu da bir dənə, partladın onu, davay. Ooo, Yəni, bir dənə sual verim. Bu boyda şeylə mən, bir dənə mən tapansa vermişsiniz. Siz xiyarsız siz. Xiyarsız siz, mənə tapansa vermişsiniz ə siz. Düz deyə, mənə fərqi yoxdur hansı silahda. Onsa hamısına noob kimi oynayır, amma... No, indi sopun adı sanı var da. Buna bax, hamısındakı... A, bu nə tapansadır? A, üzünküləri vurma. Xiyar özü qabağıma keçdi. Pay içinə bəhməz. Bu oyun məni infarkt eləyəcək. Tez qutarım bu oyunu. Bir bilsəz bu oyuna nə qədər problem yaşamışam. Bir bilsəz bu oyuna nə qədər problem yaşamışam. Davay, partladım bunları. Görüm, nə olacaq. Ölməz bizimkilər. Qəşək. Burada bir dənə at. Qəşək, cırıq-cırıq elədi, əla. Getdik da, nə gözləyirik? Qoy, bir də mən normal silah götürüm bunların meyitlərindən. Yoxsa mənə tapança veriblər amıqlar. Yıqar.
Bir ikara. Partladın oran. Davay, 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 davay. Ohohoho. Vuşka düşür, vuşka düşür. Bir siz bu oyunu oynadım ve köhnə Modern Warfare oynamağım geldi. Orada necə ki Eiffel gülləsini partladılar. Bilmiyorum hansı bölümüydü o. Deyəsən 3-də idi. Eiffel gülləsini partladılar. Nə bilim orada bir dənə yer var. Körpünün üstündə rusların əlindən qırıq qaçırıq. Əfsanəvi oyun idi. İndi biraz bilsən. Onda konflikt global idi də. Yəni fikirləşin ki dünya müharibəsi söz konusu idi. Yəni 3-cü dünya müharibəsi. Burada ama nəsə bazamıza uğradılar. Əlimizdən aldılar zat. Küstük. Ona görə öldürürük. Biraz bilsiz konflikt kiçik olub. Elə bil kiçikləşib. Motivasiya həmənki deyil. Nə, nə var mənim bu? Ayda, raket, ayda. Ey, raket yox, qumbara. Yaxşı, gözlə, gözlə, gözlə. Har, aha. Bir dənə bura, bir dənə də bura. Yaxşı, özünüz partladın sonra. Na, buna, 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 buna. Vertolyota vurmağa çalışır amıqlar. Bir dənə partlat da paparatski, nə olar ki? Atacaq raket ya, yox. Ya pisi qutardı, hə pisi qutardı. Getdi içəri. Vuşkaya çıxmalıyıq. Oha, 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 nə var da la silahı? Silahı lütlədi. Bu neçə güllələkdir ki? Oha, 100 güllələk. Nəsə getdik. Deməli Graves deyilənə görə şeydə oturubdu. Lap belə, lap qərar, baş qərargahda. Və indi biz öz bazamızı cırıq-cırıq eləyirik, fikir versiniz. Sop, aviasiya hazırdır döyüşə. Onu başa düşdüm. Gəl belə elə. Bura vurub mənə. Oha, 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 granatı nə tər atırlar? Bu bizimkidir. Aha, papağına dəydi. Gözdə görüm, amıq. Aha, zirehinə dəydi. Bu nədir belə? Oğraşdı, ölməsən bir dəqiqə samolyotu sənin üstünü qıs eləyəcəm. Vertolyota dağır olsun. Sən mənə başqa çıxış yolu vermədin. Davay. Davay, davay. İndi baxın görün, cırıq-cırıq eləyəcək onu vertolyot. İnansız heç vertolyot öldürmədi. Axırda mən öldürdüm. Özünüz gördünüz. Bu nə oyundur? Neyse, axıra yax. Bilirsiniz, maraqlıdır. Maraqlı səhnələr var. Əla səhnələr var. Amma o deyil də. Başa düşürsünüz. O köynə kalotisi deyil də yəni. Bazarmayıblar məncə. Konflikt kiçik. Belə mənasız şeylər. Miqyas yoxdur. Bilirsiniz, miqyas. Aha, bax, granat atırlar. Bax, arxama. Nara gedirik? Hara, hansı maşına deyir samolyotu? Aha, aha, xiyara bax. Kırşada sniperlər var. Hansı kırşada amıq? Nə istəsə məndən? Al buna vur. Al buna vur, yaxşı. Partladın gedin. Bu belə. Hmm, bunların papağı var, e? Bu da belə. Dən, qoy zirək taxım elmə. Buna bax, buna bax, buna bax, buna bax. Buna bax, amıxa bax. Gözdə, deməli, deməli. İmci, aha, gözdə. Davay, partladım bunu. Hə, bir də bura. Bir dənə də bura vurmalıyam, hə. Partlat görüm, hə, maşını. Aa, partlada bilərdim vaxtında bura baxsaydım. Baxmadım axı. Yo. Ya mən güllə rejimini də dəyişə bilirəm. Əladır ki. Aa, va va va. Aha, qəşəy olan qalan zirehim də getdi. Vso, atca zirehim qalıb. Getdik. Gedək də gedək görək nə baş verir. Nə gəlir başımıza görək.
Getdi bura. Deyir bizim... Aha, yaxşı. Bizim bayraq var deyir şeyin başında. Deyir, ha, qoy elə də qalsın. Sop, qapılar yoxla. Bağlıdır. Qapını bağlayıblar, açarlar. Xiyarlar. Graves'i yerinizdə öldürürsünüz, ey Rudy. Sizin bazanıza üzüldüm deyir. Mən də Ermanım. Davay deyir. Bayaqda mən dediyim şey deyirlər. Baza cırıq-cırıq oldu axı. Aha, Fox'u dəyişdiyi başqa komandaya. İndi qas olduq yenə. Kölgə, ruhlar içərdə getdik. Uğurlar, aha. Orada çoxlu kölgələr var. Sağ qalmaq istəsənsə səs çıxarma, yaxşı. Ona görə mənə şeydir, qluşu tezsiz tapanca verin. Aa, yox, veriblər ki, qluşu dedi. Tağ 56 gibrid, mən gibrid istəyirəm. Heh, nə, sonra. Baxın və buraları təmizləyin. Məncə sən vur. Price-dimi, Alejandro? Alejandro, sən məncə döşə. Hara vurdun, ola? Nə vursan, amıq yerə? Xıyarsan sən? Aha. L3 nədir? Gibrid rejimi. Aaa. Sağ ol da Alejandro, öpürəm də sən. Bir dənəsini qoydu da mənə görə. Burası bir dənə səhvlik var burada. Fikir verin, mən qasla zirək götürməmişdim, amma məndə zirək zərbəsi aldı ki, elə bir zirəyim var. Bu burada böyük bir səhvdir, bax, o səhvlikdir. O elə olmamalı idi, no ev yox. Şıx bombası, granat. Valeriyanı xilas eləməyə gedirik ya biz, hə? O qəşək qızı. Hə? Normalıyam. Ay, gizlin getməliyəm, hə? Yaxşı ki, onlar orada qırışırlar. Aha, o tərəfə gedin. Siz gedin ölümə, biz burdan keçək sakitcə. Bizə dəyməyin. Bizə toxunmayın, siz gedin. Qıraqda amma bizim döyüş daha maraqlı görünür, ha, deyim sizə. Oy, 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 raket getdi. Bad men can do good things. Good men can do bad. Alejandro deyinir babşım öz-özünə. Nəyə deyinir tam tutmadım. Oo, onun şey eləmək olmaz. O tərəfdən getmək olmaz. Gringo hardan çıxdı? Meksika Amerika ilə dalaşanda Meksika yaşıl paltar geyinirdi. 1847-də. Gringo home. Aaa, bilmirdim. Aaa, deyən Gringo, deyən deyir Amerika deyir Meksika ilə dalaşanda Amerikanlar deyir yaşıl paltar geyinirlər. Meksikanlar da deyir ki, onlara deyirlər ki, yaşıllar gedin evə, deyən Gringo home. Nəsə, burdan sağ qılsat deyir, sağ çox qəşək Meksikalı söhüşlər öyrədəcəm, hə, deyir, hə, əminəm, deyir ona. Aha, amıx, amıx baxır bura, amıx nətə edeyim. Bizə yazıblar ki, keç, gizlin keç, deməyiblər ki, get hamını piçə-piçə. Nəsə, görmədilər, hə? Belə çıxır ki, uzanıq maşın altına da girə bilərəm, hə? O, amıqlar görür. Raket atır amıqlar. Bəlkə onları öldürüm. Buna inanmıram, raket şey partladılar vertolyotu. Nəysə, onlar geçsin orada. Haradasa pıçıldaşırlar, amma eşitmirəm harada. Ha, qabaqda. Əskərlər deyinir ki, bizimkiləri gülə, şey, bütün hər şeyi biz başlatmışıq. Yəni, şeydə rəhbərlik. Deyir, özümüzünkiləri vurmamalıydıq.
behind you. Nə kontaktamıq? Aha, başladıq qəşəyə hələ. Bunu eləyə bilərdimsə bayaqdan, niyə eləmirəm? Aa, arxada var imiş ha. Gördünüz, qasın zirehi yoxdur amma mənə zireh işarəsi gəlir. Ki zirehin gedir. Sən amıq öl də nə? Qəşəy silahdır, pistol xoşuma gəldi. Şey, tək vurma rejiminə keçirmişəm, rahat oynayıram. Ara gedirək o tarafa, getdik. Qaz sən mənə lazımsa tək eləyəməyəcəm bunu, bilirəm, gəlirəm. Qəşəy silahdır amma gülləmiz qutarır. Son 60 güllə. Ümid edirəm qabaqda güllə yeri olar, kodu yaz. Kod nədir? 627. Valeria konteynerdə, danqarın sonunda. Daxsa sakit duraq deyir, qoruyurlar onu. Axırda Valeria bunun yoldaşı zadı, nəm sevgilisi çıxır, ya nəm bacısı çıxır. A, bu hiç bilmədim, a. Bilmədim burada var, bağışlayın. Ona görə qırışırıq day. Aha, baba başını elə tut, aysa. Aha. Sox, çivə. Bu da belə. Burası həyəcandan bilmədim nağarım, üstünə getdim ona görə. Aha, bu zirehlidir, bu pisdir, bax, bu pisdir. Bu xoşuma gəlmir. Bu bir dənə boynundan, bir dənə də başından, bunda bir dənə başından. Zirehinə zora bax bunun. Xeyara bax, tarakana oxşuyur. Hala bir dənə qumbara yaxşı. Bu nədir mənə? Tag 56. Tag 56 da məndəki də. Ha, bu adisidir, məndəki hibriddir, hə, yaxşı. Gürləsons da eyni olardı, yəqin ki, hə. Ya, məntiqə görə eynidir də. Bir dənə komplektasiya fərqlənir. Bu xiyara bax. Bu nədir ala? Çaynikə oxşuyur, ona bax. Gözlə ona baxacam meydin hələ. Ha, qumbarasınıza da baxın. Gözlə, buna bax, çaynikə oxşuyur. Tag 56. Hamsın gülləsi eynidir ki, verin də güllə verin. Niyə belə 3 dənə, 4 dənə güllə gəzdirirsiniz sizin göstünüzdə? Bir verindən 30-40 dənə güllə bir dəfəyə. Hə, qaz, sən çıxışın. Qapını döy. Valeria! Alejandro Jackpot. Də bu yeri tuturuq sop şey eləyənə qədər, həll eləyənə qədər. Bravo 6 bizdədir, Grov. Bildiyim, Graves'ın arxası ilə gedir. Rodolfo kodları bilir, yox. Amma onun daha çox güclü bir şeyi var. Hə. Kodları bilmir amma daha güclü bir şeyi var. Nə? Partlayıcısı. Aaa, qəşək. İçəridə Liboy adamı vurmağa icazə verirəm, Ghost demişdi, bayaq indi deyir. Hey Rudy, sizin bazanızı üzüldü, mən də yerim ana. Bayaqçı söhbət təkrarlandı. 3-2-1, getdik. Kontakt, ikinci mərtəbə. O gedir, arxasıca. Getdik. Qabağımıza çıxanda piçirik, gözü qoy gülləni dəyişək. Dayan, bu hansı silahdır? Bu mənim silahım deyil. Mən bunu götürməmişim. Aha. Bu mənim silahım deyil, bu mənə niyə veririz? Bu niyə, mən, ah. Boynu cırıq-cırıq oldu, yoxsa? Bunun zəif yeri yoxdur, yəni başına-başına döyüşürəm də. Zirehini qırdıq, yaxşı. Mənim silahım deyil axı, mən daha yaxşı silah götürmüşdüm. İkar götürmüşdüm hələ. Aa, tag 56 gibrid bir. Bax, oyunun səhvidir bu konkret. Bu oyunun, yəni, çatışmayan məqamıdır. Bilsiniz niyə? Mən qasla oynayıram, qasla Graves gedir. Gözüm aydın geçsin, mən uşaqlara şey söhbəti izah edirəm bu dəqiqə burada. Nəyəsə, gedək. Mən silahım, deyən, budur, dəyiş bunu. Aa, gördünüz. Pritseli başqa dözdür. Qırmızı, mən pritselim bu deyil. Söhbət odur ki, mən qazla götürdüyüm silahlar avtomatik bura da gəlir, sopun yanına da gəlir. Gəlməməlidir bunlar. Yəni, qazdakı silah qazda qalmalı. Qaz nədir? Qazda. Bu hara getdi, bəs hara gedirəm? Graves gedir də Graves'in... Kontrol idarə otağına getdi. Graves deyəsən orayla gedib, harayla. Yə, deyir, amıxı tapaq deyir. Tapaq da, amıxı tapaq. Graves'i tap deyir.
Ha. Buralardadır deyir. Price, price düşürük. Ne oldu hala vurdular? Ay senin içine pop. Aa, kap öldü. Cinder Graves. Gidin arka. Rodolfo, o tarafta ne var deyir. Təlim sahəsi. Orada nə pox itirir azıb deyir. Nə pox itirir ki, nə. Sob, kömək elə sən qaldıracam, hə, yaxşı. Qaldır. Ha, mən qaldırıram, yaxşı. Yaxşı, dava, getdi. Qalxan kimi ölür, bax. Qolumu tut. Kimsə ölməlidir komandadan burada. Qos gəlsən, yox, Price'a kömək lazımdır pilotla. Siz buradakı nə deyin? O, bula, bu bizimkilər deyil. Ay, sənin ananı. Kryze'da tank var. Bəhəm, boss, final. Son döyüş boss şeydi, tankdır. Tankı məhv elə. Neysə, məlum məsələ, raket atan tapmalıyıq. Ya da ki, C4 zatı və partlatmalıyıq, babşım, tankı. Tarafa deyir, bax. Gözlə, qumbara, raket, bomba, nə var? C4, C4 tap, yaxşı. Yaxşı amıq, təbii ki, mən tapmalıyam. Oha. Oy da, nə pis elə də. Burada yoxdur, ay C4. Qəşək. R1, hə? Bu bir. Shepard'ın itisən sən deyir. Sən Shepard'ın qancığısan. Neysə, bax, şimdi bir-birinə deyişirlər. Bilmirsiniz də, standart olaraq oyunlarda olmur yaxşı-pis mübarizə söhbəti. Sən pissən, yox, sən pissən zad. Ay, yox, bildim, uzanım, uzanım. Ha, tank lazım gözlə, tank bura gəl. Tank bura gəl. Ha, öldüm. Öldüm. Təsəvvür elə, siz öldüm. Öldüm, burası bilmirəm. Birinci C4-dən yoxsa ikinci C4-dən sonra. Birincidən sonra, ha. Vaxtın o erkən deyir, evə getməliydin. Soğ çivədən amıq, nə qədəm danışdı. Bildim, tapdım C4-ü, narahat olma. Sən özün o formanı giymişsən. Aha, deyir, mənə deyir, mani olurdu həmin uniforma. İki dənə C4-ü götürdük. Yəni, kim qoyur mənə? Haradan qoyurlar mənə? Ha, sizə başa düşdüm. Vəbşəm, tankın... Aha, nəydi? Aa, raki... Aa, tank vurdu mənə. Tank vurmadı, tank qoydu. Oy. Qəşək. Dayan, burada C4 vardı, hanı o, ara getdi. Aha. Ay Allah, nə qədəm danışdı, deyəm bu raket, mən bu tankı neçə gülləyə partlayacam, neçə bombaya partlayacam. Aha, qəşək, əla, rəqiblər də çıxırmış, mən də deyirəm, buradakı amıqlar. Ay, sənin ananı! Bacarmıram, başa düşürsünüz, bacarmıram. Ay da, neçə dəfə partladım bunu mən? Aha. Ha, bu tank düz ağzımın içindəymiş ki. Tank düz ağzımın içindəymiş ki, heç fikir vermirəm. Bacarmıram kontrollerlə belə sürətli oynamağı. Tank deyir, 2 dəfə də vur deyir, ha? Yox, deyir, yenə vur, ha? 2, yox. Yox, 2 dəfə partlatmışam tankı, deyəsən. Pisox, 2 dənə raketimiz var. C4-ümüz. Ha. Baba, amıxın! Drabaşı var amıxın! Amıxın drabaşı var, içinə pox əb. Bu adamları bura niyə qoymuşam? Göt çətinləşdirmək üçün də, maraqlı deyil axı bu adamlar oldu. Tank deyir, zərbə aldı, yaxşı. Tankın da içinə pox, sənin içinə pox.
Aha, arxadan qoyurlar, qəşək. Əla, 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 tank. O! Bunun adı nədir uşaqlar? Bunun adı nədir? Nubluq, bu bir kənada, yəni başa düşdüm. Səbirsizlik deyirlər buna uşaqlar. O tankı çox tez keçmək istəyirəm, çünki ki mənim mazgilədir tank. Arxadan kim qoyur, rəqiblər? Hardan yenə? Aha, tank. Yaxşı, tankı bildim. Ramıxa bax, gəlir arxadan. Gəlir arxadan. Gəl, kişidir də bu indi. Hə, əlinə alıb silahı. Hardan, hardan, hardan? Ay, bilə tank, ay, bilə tank, ay, bilə tank. Aha, tankın səsini kontrol yerinə hiss edirəm. Aha, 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 rəqib də görürəm. Oy, oy, ho, ho, ho. Yox, çıxmıram oradan. Bu amıqları bıraxmasaydılar, tankı çoxdan partlatmışdım, bax. Aha. Bəs nə qayrım? Bəs nə qayrım? Of. Gedirəm balaca evə. Aa, divardan keçdi amıq. Bu sən nəsən belə? Sən niyə divardan zaten keçsən? Öl dana, öl, öl dana amıq, öl, niyə ölmürsən? Niyə ölmürsən, bax, niyə ölmürsən? Mazqı oldum axı sənin əlindən. Tank da bir tərəfdən qoyur. Ha, gəldi ağzımın içinə tank girdi. Bu da elə bil babasil olub. Elə gül, elə bu da elə yeriyir ki, elə bil babasil olub. Bir dəfə də partladaq, save olunsun. Ha, всё, Graves qaçmağa çalışır, onun arxasında. Oha, nə qayrım ala? Çox pis qoydu axı. Tankı partlat deyir də. Всё, bu da belə. Səbir lazım idi. Prosto içinə soğuq oynamaq lazım idi. Bacardın sənin köməyinlə. Aha. Deyir, avtomatla tankın üstünə getdi. Hə, deyir, hə. Ghost sobdu, Rudy hazırdı. Rudy burada, Graves öldürüldü. Price nətərdi? Çox əsəbi, yaxşı bir siqaretini itirdi, deyir. Pilot da öyle. Adboy. Alejandro, baza kontrol altında Graves öldü. Sizin yanınıza gedirik. Əmin sən Graves oradadır. Bəlkə Graves pultla zadından idarə edir tankı. Prosto fərziyyədir. Aa, nə olub Vakero, mənim Vakero. Təsadüfən müharibə başlatdı. Aa, sən ondan razılaşmışdın, mənlə yox. Aa, bu da sənin səhvin. Sən bilirdin üçüncü raket haqqında. Mən ona saymamışdım. Onun üçün adamlarım var, yalan deyir. Hasan hani? O birisi raket hardadır? Chicago'da. Nə? Nə baş verir ola? Mən dedim o harda, demədim necə qarşısını ala biləsiz. Mən demişdim sizə belə olacaq. Mənim biznesim var, senyoruz, hərə özünə görə. Belədir dünya. İndi sən də hədəfsən. Yox. Sizin hədəfiniz Chicago'dadır. Las Almas'dan rənd olun, deyir Pendoxos. Hə, hələlik o sənin, deyir. Amma biz qaydacaq. Gözləyəcəm, deyir. Ooo, bizimdir qız hələ ki. Qasan və raket Chicago'dadır. Oha. Bugün Las Almas'a sakitçil olacaq. Bir gün sonra deyir azadlıqda olacam. Amma sizdə eyni şey deyə bilmərəm sizin haqqında, Vakeros. Sənin işinə görə sən məhv eləyəcəklər, hə? Elədiyim şeylər önəmli deyil, onlar hansını sübut eləyə bilərsiniz, o da əsas. Yaxşı deyir, sizə sağ olun, yaxşı ol. Uğurlar Ermano döyüşlərdə. Biz pes eləməyəcəyik, brad. Qardaşım. Uğurlar. Ghost.
No te pierdas karanda nədir o evə? Ohohoho, ispan dilini də bilir. Öyrətdilər Ghost'a ha, ispan dilini. İspan dilidir, hansı dildir? Elsin Nombre dedi ki, 3-cü raket Chicago'dadır, Portland keçirilib. Onu Həsən Alcatalanın döyüşçülərlə aparır. O haradadır, nəyə hədəflənib xəbərimiz yoxdur. Amma bilir ki, Həsən Las Almas'ın saxta binasında gizlənib. Ora çatdırıblar da doğrusu. Polis küçələri bağlayıb. Ona deyiblər ki, xüsusi oğurlanmış silahla konteyneri aparsınlar, qorusunlar, da doğrusu tapsınlar. 54-cü otaqda, orada haradasa gizlənib. Mən aşağıda olacağım, raketi axtaracağım. Biz də Chicago'da, aha, neysə, neysə, başa düşdüm. Mm-hmm. 2 dənə vertolyot gələcək qasan yanına, orada marpeklər olacaq, su itilər, soğuk olsam falan fəşməkən. Aha, 2 komanda, 2 nəfər yuxarı, 2 nəfər aşağıdan qalxacaq, 2 nəfər yuxarıdan aşağı düşəcək. Qasanı öldürməyə sizin şeyiniz var. İcazəniz var. Bravo 6 baş bu qoruyucu birdir. Perimetri əhatə ediblər. Aha. Raketin yerini bilirik deyəsən dedi. Başa düşdüm. Sə bravo, optim bravo gedirik hədəflərə. Daha doğrusu pozisiyalara getdik. Bravo 6 2 20 saniyə qalıb option obyektdə. Alcatala içəridədir option məlumata görə. Ghost, pozisiyanı tut. Fikir verin nə qədər vertolyotlar var. Halbuki Shepard bizə qarşıdır. Əsas hədəf əlla. Oo, bu da epik missiya deyim siz onda. Nəsə, cındırı bir dəfəli məhviliyə edir. Əclafı. Bu Alcatalanın saxta binalarından biridir. Yəni saxta bina dediyimiz, yəni saxta biznes binasıdır. Nəysə, qrupa yerdədir, baza yedilər, nəysə, getdi, qrupları yerə. Ooo, qluşitelli silah. Oha, mavi not toçqalı silah görməmişdim, bu da bir yaxşıdır, hə. Nəysə, bu silahı bıraxmırıq onda, bununla gedirik. Tək. Aha, burdan deyir yapış, getdik. Ghost-dur yanımızdakı, yoxsa nə baxmadım bir anı. Ghost, biz hazırıq, görürsən? Hə, görürəm, başlayırıq. Təsdiqləyirəm, leytenant. Səndə nə bəs? Aha, əhali, girovlar. Həsən vaxt uzadır. Ohohohoho. Söhbətə baxın. Primini Avstraliyalı A, öldürdülər. A, hər etajı təmizləmək lazımdır. A. Hər mərtəbə deyir ki, şeydir, yurovları qorumaq lazımdır. Başa düşdüm. Hazırdır bura, təmizdir, düşdü aşağı. Aha. Aha, o ölmədi, niyə? Bunun drabaşla gəlir istimamıq. Ağıllı. Ağıllı kukla. Nəysə, hazır sonuncu mərtəbə. Gülləni də doldur. Nəysə, bundan aşağıdakı. Nəysə, bunların hamısının kişiliyini məhv eləyirəm. Yəni, birbaşa biləm də hara qoymaq lazımdır. Qoy çoxalmasınlar. Ay, ay, dayan. Deyil, sən buradasan, al. Fikir verin, silah şüşəni qırmadan atır. Bravo 5-1, təmizdir. 0-7, başa düşdüm, gedirik. Price, bütün girovlar hazır, şüşəni qır. Hanı şüşəni ara qıraq. Ha, belə də gedə bilirmişəm mən. Ha, düzdür, gedirəm axı. Gedir qalıqda şüşəni qırıb çəri keçirik, dəyişin.
Bu kimdi burada? Bizimki. Price. Ya bu. Bu ölmüştüm az kala. Bunu son 2 saniyede deyirlər amıq, qoca amıq. Leslie, o neydi deyir? Raketi hazır vəziyyətə gətiriblər. Raketi hazır vəziyyətə gətiriblər və deyir hazır olun da. Yəni raket nəsə raket hardadır ki? Raketin izi zadı var buralarda. Uy da mənzərəyə baxın siz. Çox keyfiyyətlidir. Yəni belə dəhşət keyfiyyətli deyil, no son vaxtlarda oynadığım şeylərdə baxırsan belə qrafik olaraq pis deyil yəni. Son oynadığım oyunlar həqiqətən çox qəşətdir qrafik mənada. God of War da budur. Aha, bu adamdır. Elə bilən price-dir ki, amma. Allah, bu bir. Bir, mən sizə güllə belə sərf eləməyəcəm. Beləcəniz doğrayacam sizin hamınızı. Yaxşı, ikincisini yox, ikincisini yox. Sən niyə ölmədin? Qarnına bıçaq soxmuşam, ölmədi. Həsən tapılmadı. Həsən niyə serverdədir ki? Ən qorunma... Yox. Rekonu ver. Gürlən dəyiş. Getdik. Qırdıq qapını. Kimdir o öldürdüyüm? Aha, lahman sup. Aha, lahman sup gözdə. Aha, Lockwood lahman sup. Lahman sup lazım deyil mənə. Ha, burada kimsə var. Salam. Aha. Vurdana vur amıxı, vur öldür dana, öldür amıxı. Nə işləmir bu? Vururam bunu, işləmir bu. No Hasan. All stations negative on target. Moving to control room now. Bu oyun məni dəli eləyir. Gibrid deputat nədir ala? Gibrid deputat nədir? Belə silah var ala. Gibrid deputat. Gülləsi bunun daha çoxdur. Biraz bundan bəlkə döşüyüm. Yox, bu qılıçı tərlədi. Bu daha yaxşıdır. Gülləm qutarana qədər buradayım ələk. Yəni bu silahla buradayım yox, yəni bu silahla. Tək-tək vurum, tez az qal, az getsin. Az güllədə yəni. Siz başa düşdünüz. Şo. Artıran var, hə var. Aha, o amıq bax, o xoşuma gəlmir. O amıq xoşuma gəlmir. Ona görə bununla öldürürük. Bu niyə gec partlayır? Xoşuma gəlmir. Bir dənə də kontrol üçün. Ümid edirəm öldü hamısı. Aha, hara ölür ha, hara ölür. Bir dənə aha, qəşəng. Ay yox, öz qranatımı öləcəm. İşıq qranatı. Bu da belə. Hədəf nöqtəsi çatdı. Bu da öldü. Gülləm yoxdur. Bunu qranat götürdüm. Mənasız lahman sublardı hər yerdə. Ha, qalan rəqibləri öldür. Öldürməyə öldürməyə nə? O kapitan Price. Bağışda səni də az qalı öldürəm. Bu da belə. Bıçağı batırır, sonra dizinlə vurur, lap içəri batırır. Dibinə qədər. Soğuk çivəsən. Oh, güllə. Yaxşı ki, pulamadım silahı. Yaxşı ki dəyişmədim silahı, çünki çox cool silahdır. Oha, kuvalda çıxartdı cibindən. Nə qəşə kuvaldadır? Qatlanır cibinə qoyur. Ay sən amıq, o qatlı deyir. Aha, dispatcher otağını gördüm. Diqqət, Həsəni tapa bilmirik. Dispatcherdə boşçuluqdur. Ghost nəsə tapdın? Hə, deyəsən mən onu gördüm. 46-cı mərtəbə. Başa düşdüm, qalxırıq. 46. Arxaya, serjant. Bıç, buranı partlatdı amıq, hə. Davay, tez kabeli vur. Ha, hara deyir, yapış. Yapışdım. Ha, bildim.
4 mərtəbə aşağı yaxşı. Bravo, 40-cı mərtəbədə ya girirəm. Buradır hədəf. Copy that. Done it once before. Aa, RPG-yə zada bax, amıqda. Bunları qoy piçim onu hamısını. Sop, gizləməyə yer yoxdur. No, başa düşdüm əmi. Başa düşdüm, gizləməyə yer yoxdur da. Nağarım indi mən. İçəri gir. Yaxşı, özün girmirsən orada deşiyə atmırsan, sonra deyirsən sən gir. Hədəf nədir? Gələn adamları məhv elə, hə? Qəşək. Güllə qutarmağa vaxt aldı. Sonra. Belə pis getmir hələ ki. Prosta çeviklik yoxdur elə bil. Siz bilmirəm, məndə mi alışmamışam mən kontrollerlə oynamağa deyə, yoxsa nöqluğum, yoxsa oyunun problemidir. Səbəbini həqiqətən bilmirəm, ama nəsə belə çeviklik yoxdur. Qaçmağa belə basıram R3-lə. Aha. Price-ı öldürürlər. Price-ın anasını ağladılar burada, mən də baxıram prosta. Aha, zirəhini partlatdı. Price, get də qabağımdan. Aha, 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 amıq. Aha, hər yerdən girdilər ki. Hər yerdən girdilər ki. Piyanın onun arxasında. Bu belə, gölləni dəyiş. Nəsə, qoy Price oradakılarla göləşsin. Aha, buna bax, ağzımı... Aa, Price nə qayırır, hara baxır Price? Başlarını qatır, yaxşı. Oradakı amıxı öldürüm. Oradakı... Aha, ölmədi oradakı amıx. Bu da belə getdi. Başqa, başqa, orada kimsə görmüşdüm. Yaxşı deyə, hamısı Price-ı öldürsün, mən ona kim gülləliyim bilə, rahat qayıtma. Tərəsmədən. Haradan güllə alırsan, aha. Neysə, deyəsən, aha, bu belə, deyəsən, belə finala yaxınlaşırıq deyə, belə yaman həvəsli gəlirlər döyüşməyə. Yaman həvəsli gəlirlər döyüşməyə. Təmiz, getdi pilləkənə, yaxşı. Gülləmiz azaldı yenə. Aha, 07 hədəf tapıldı, 46-cı mərtəbə. Başa düşdüm, gedirik sən yanına. Partlat. Partlat. Partlat, dana partlat, deyir arxamıza. Gəl, gəl də, partlat, gəlim. Partlat yox, balta. Kuvalt daha doğrusu. Bunun kuvalı zordur, cibinə qoyu qatlayıb. Bəlkə də başqa yerini, indi bilmirəm də. Biz 48-də eləmə, 46... 47 46 buradadır. Oha, nə gündə də lı buralar. Bura horora döndü ki. Koridor təmizdə. Raket şişə düşdü. Ala! Yox, yox, yox! Ay sənin ananı. Hara hədəflənib, bilmirik. Öyrənməyə çalışırıq. Biz Hasan arxasıca gedirik. Bura serjant. 100% Rusiyaya hədəflənir ki, dünya müharibəsi başlatsınlar. Həmişə 2 dənə qranat atmaq lazımdır. Bunların zirihi, biri, zirihi qırsın. Xiyarara bax, zəhləm gedir də bunların zirihindən. Raketim, şeyim də yoxdur, gülüm də yoxdur. Bombam da doğsun. Yaxşı, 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 yaxşı. Yaxşı, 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 sakitləş. Sakitləş, sakitləş, sakitləş. Hı-hı. Mən güllə attım ki, siz anınız çömələsiniz orada. Güllə nə deyib, qumbara. Ay, aha! Başı açıqdır onun, vur başından. Həsən anı, biz onu otağa bastıq, arxamca. Raket başladı ala, raket startda, yəni raket saxlamalıyıq. Gedə görə hara hədəflənir olacaq. Həsən bunun arxasında deyir, davay qırdıq. Bağlıdır deyir, davay. İçəri ilanı soxun. Aha. Aha, horoskop. Ay bilə, aha, şiddətli ilan.
Uğraşa bak, bomba koyup kapıya. Lifte gelin diye, davay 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 davay, oyan, sop. Sopam kimen bilmirəm. Kaptan Price'ı vurdular. Price. Aha, bizimkiləri öldürdülər. Heç nə xarab eləmədi mi? Qırılmadı heç nə. You broken? I'm good. Yo, yaxşıyam deyir. Davay davay, deyək siz də bacararsız. Sop, getdik. Hasan has the missile controls. We're going after him. Aha, Hasan arxasıca Hasan şeyi var deyir. Hasan şeyi var. Başa düşdüz də nə var? Necə eləyəcəyik lifti? Girdim. Girdim. Hə, növbəti kabin, yaxşı çıxdım. Oy! Oy! Nə var da bu? Aha, hoppan hoppan, yaxşı hoppandım. Ah, Həsənin düz keçəl təpəsinə hoppandım. Türkün məsəli. Salam mələk. Nə tərsən? Qəşək, qəşək, qəşək. Nə var? Ah, vəsə, öldüm. Qəşək. Vəsə, burdan qutardı, xilas eləyə bilmədik. Nağarəm deyir, pultu at əlindən. Qaçmalıyam bunların keçidindən. Aha. Bildim, vaxşam. Washington'da hədəf. Partlatmalısan onu. Aha, yaxşı. Necə partladım? Ayda, hədəf Washington'da. Paytaxt koordinat 37, 8. Pentagon. Onun hədəfi Shepard'dı. Yox. Shepard orada yoxdur. Amma başqa 30 min nəfər adam var. Qutar deyir. Serjant. Diagnostika moduna girməlisən birinci. Nə ilə? Control on escape. Hə, yaxşı, elədim. Mən sistemdəyim. Hə, indi birbaşa idarə. 4 dənə məlumat kolonka var deyir. İkinci şeydə, hə? İkinci ACP. Dördüncü yoxsa ikinci? Hə, başladı. Sol və kontrol. Sol və kontrol. Sol və kontrol. Məni güllələməyə çalışırlar. Prosta mən evin içindəyəm deyə şey eləyəm. Nə deyir? Bağlayım. Ha, dördüncü. Partladı. Vəsə, VVS təsdiqləyəcəyəm. Sağ ol, serjant. Aha. Səninlə iş görmək zordur, Lazi. Həsən anı. O tək deyil, onun yanında axırana var, katalanı. Hamısını öldürəcəm, sonra onun arxasıca gedəcəm. Hadi, boy. Ah, sağ ol, əla. Mən buradayım, məni vuramayasınız. Oy, oy. Aha, nağarım mən, silah lazımdır mənə. Düzəldi onu deyir, hə, yaxşı, nətər? Necə? Hə, yandım axı! Nağarım indi mən silahsız. Eyni şey eləyəz, amma yenə. Təzdən yenə bunları. Ayda, bu boyda şeyi təzdən eləməliyim bir də. Sinə nəhlət. İkincidə bildim, SP, Nida SP. Tapdı məni xiyar. Sol və kontrol. Override on. Copy, get safe. This next part will make some noise. It's detonated. Copy that. Air Force will confirm. Thank you, Sergeant. Yeah. Mhm. Gəyini sən nəsə düzəl. Silah düzəl burada. Xiyarsız siz. He's got AQ guards with him. I'm gonna kill every one of them. And then I'm going for him. Oh, yeah. Steaming bloody fucking Jesus.
Ayda, mən naharım indi bunlar məlimlə. That was the fucking hard part, LT. Let's find out. You need to stay alive. Take out the gods. Deyir, sağ qal. Həsəni öldür, axıra nasılın ki, aradan çıxar. Silah lazımdır, deyir, düzəl özünə silah. They called dreams, huh, LT? It seems like yesterday. It was yesterday. Bля, poxa düşdüm də. Mən nahar edəcəm mən buna. Buna mən nahar edəcəm bax. Mən buna nahar edəcəm bax. Elə bomba bomba da şapalıqlayıram bayaqdan. Careful, Johnny. That'll make noise. Bundan mən nahar mə. That's a pry tool I can make. Aa, bura girə bildim ki. Qəşəng, tələ götürdüm. Tələ nə verəcəm mənə? No, bilirəm nətər düzəltmək lazımdır, üstü şey bombası. Aha, üstü bombası düzəlt. Nə var burada? Zəhər. Nə var indi mən? Ayda, yerini də bilmirəm ya. Camatın. I can stun one if I put some metal in here. I can stun one if I put some metal in here. Nə olacaq ki? Mikrovlnovkanın içində şey öləndi. Aha, partlatdım orada nəsə. Aha, silah lazımdır da, prosto silahım yoxdur axı. Aha, o da gizlənib ora. Burdan gəldim mən elə, bura gedə bilərəm. Ayda. Aşa. Found some glass. Find some tape, you got a shiv. You can break glass for more, but it will compromise you. Aha, bununla adam öldürə bilərəm. That's the way, Johnny. Stand one and stab him. Mhm. Birini öldürsən polunu bəsdir. Silahını götür, silahını götür. Gürləmiz də azdır, əla. Əla, gürləmiz də 3-cə gürlədi. Ay, əla, öpürəm. Ayda, gürlə qutardı, şey, şişə qutardı, bir dəfə istifadə olunur. Amıqsan sən. Güllə yoxdur dedi. Niyə? Güllə yoxdur nədə? Amıq 3 dənə gülləm var idi. Aha, qəşək. Aha.
Onu çok pis yerde öldürdüm. Orada ikincisi Zadon yanındaydı. Burada oradasa şişe tapmalıyım yine. Her yerde mikrodalgalı soba vardı. Burası neyimə lazımdı mikrodalgalı soba? Skoç götürdüm. Ay, yaxşı. Skoçu neyirəm? Bak, sox. Bunu başa çıxdınız özünüz, ha? Şişə, qəşək. Qəşək, şişə. Aha, bir dənə sən görürəm orada. Çox bu belə. 3 güllə. Gör bayaqdan 3 güllə ilə gəzir də bu amıx orada. Mən gördü sıraz güllələr sıfır anda. Düzəlt. Bunu ancaq belə. Davay, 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 bura getdi. Aha, əla, əla. Niyə? 2 dənə gəlib. İçinə pox, ikisi gəlib. Aa, yox. Bu məni vurdu, düzdür. 2 dənə axranası var imiş. Aha, qutardı gölləsi. Mən də dedim, bu niyə bu dəfə qəribə yıxıldı? Yazmadı, uduzdun zat. Aha. Nə armaq istəsən, amıq. Demek ki video kameram var, video çekersen bu dəqiqə. Sonra ifşalayacaq məni Johnny Sins. Ghost. Soğup, ha. Pəncərəyə bax. Qəşək. Nə vardı ki? Aa, məni atmaq istəyir. Biz hücum eləmirik. Biz fəth eləyirik. Qəşək. Bu son atışı da mənə versə. Ohohoho, qəşək. Super. Ha, olmadı, niyə? Ha. Qəşək, mən başından vurmadım axı. Niyə yalandan başından vurdunuz? Vso. Mükəmməl atəş. Leytenant. Təsdiq edirəm, serjant. Diqqət hamıyam. Həsən öldü. Düşmən öldürüldü. Nailiyyət də bir. Çox sağ ol da. Aa, Chicago'da partlayışın səbəbi qısa qapanma idi. Dövlətin dediyinə görə. Minlərlə insan işıqsız qalıb. İşığı axşama qədər düzəldəcəklə deyirlər. Bütün bu CIA poxlar. Neyse, danışılır da öz temalarını. İran, Alcatala, kartellər, ruslar, Shepard, kölgələr. Onlar bizi keçdilər. Onların forası var idi. Hydra'nın suyu üstündə qalibiyyət şərəfinə, neyse nə. Shepard'ı tapdılar. Heç bir izi yoxdur. Eyb yox, taparıq. Daha böyük bir balıq var. Mən ruslar haqqında bir kitlə məlumat öyrəndim. Hə? Bu çox çirkli söhbətdir. Hə, konvoya ultranasyonalistlər hücum edib. Yox, o deyil teysə. Onların yeni partneri var. Partneri. Kim? Biz onu bilmirik, tanımırıq. O yeni deyil. Kimdir bu? Yuri olmasın təsəvvürən. Bilmiyorum, niyə Yuri adı yadımda qalıb? Qas. Hamımız bardayıq. Zordur ki. Sob. Ghost. Ghost təbii ki maskada oturub. Üzünü göstərmirlər. Kimdir o? Makarov. Makarov!
Qəşəy, Makarov, Makarov, nə bilim, nədir vurğu bilmirəm. Şükür ə, qutardıq bu oyunu. Neçə saatlıq əziyyətdən sonra oyunu bitirdim. Keçmiş adamın adını, yəni belə deyim, daha əvvəlki bölümlərdə eşitdiyim adamı, o rəqibi eşitmək çox zor idi, Makarov. Keçən oyunlarda, əvvəlki oyunlarda əsas düşmən oydu. Neysə, bunu qoyduq bir kənara. Alican Afşar gördüm, deyəsən türklərdəndir o. Deməli, söhbət nədir? Modern Warfare 2 bu. Əvvəlki Call of Duty Modern Warfare seriyasından bir şahələnmədir. Alternativ dünyada, hansında ki, qostu öldürmürlər, bizi şapart, bizə xəyanət eləmir. Yəni, xəyanət eləyir, amma başqa cür. Və gördüyünüz kimi, burada qost falan ölməyibdir. Yəni, burada sop, qost heç biri ölmür, heç kimi ölmür, gedir də, vəbşəm, onlarla. Belə, sırf ona görə, sırf qostu saxladıqlarına görə, sırf qostun olduğuna görə, bir dənə böyük yağlı plus. İki price falan keçmiş adamları gördüyümüzə görə bir dənə də plus. Gəlin indi minuslara. Bir, sujet xoşuma gəlmədi açığı deyim, çünki çox fuflo söhbətdir. Yəni, bazamızı əlimizdən aldılar. Bu nə motivasiyadır? Gəldi bazamızı əlimizdən aldı. Yəni, konflikt daha qlobal idi əvvəlki Call of Duty-lərdə. Bu bir dənə minus. İkinci minus, oyunda bəzi məntiqsiz məqamları var, hansı ki, məsəl üçün, necə izah edeyim isə, döyüş nöqtəsinin ortasında silah düzəlt, get şüşə ilə onu öldür, bunu öldür, nəsə fuflama, xoşuma gəlmədi bu craft söhbət, heç ləzzət eləmədi. İki dənə silah götürməmək söhbət, o da minusdur, o da ləzzət eləmədi. Aha, samolyot haqqında, bu kim, samolyotdan danışır kimsə. Sizə bugün abed verəcəklər, menü seçə bilərsiniz. Salatlar ancaq. Deyəm, biz yiyonlar. Yoxsa Makarov da bu. Qıllı elə bax, sən canım, bunun qıllarını bağla. Fublə. Nə qıllı də bu? Silah yığır uğraş. Allah uğraş silah yığır. Allah uğraş 3D printerindən çıxmış silah yığdı özünü. Hazırsan, hazıram. Rus dilini istifadə eləmirsən. Makarov uğraşın zibilləridir. Yəni Call of Duty-nin davamı gələcək. Yəni bunun davamı gələcək bu xəttin. Heç nə belə. Başqa bir dənə minus dediyim ki, o məntiqsiz məqamlar, sonra iki dənə silah götürə bilməmək söhbəti və oyunçunun çevik olmaması. Mən L3-ü basıram, yəni qaçmır da, yəni sürünür. Ona qaçmaq demək olmaz. Bir dənə də minus idarəni deyə bilərdim, ümumilikdə idarəni. O da yəqin ki, mənim nıbılığımdır, çünki mən kontrollerdə shooter oynamamışam. Çox az oynamışam, yəni PlayStation 2-nin vaxtından bu tərəfə heç oynamamışam, yəni Xbox-un kontrollerində də oynamamışam. Mənə görə shooterlar PC-də oynanılmalıdır. Nə bacarırımsa PC-də bilirəm, yəni klaviatorda, mouse-da. Belə, çox öldüm, öldümlərə görə üzr istəyirəm, no, yəni axır əvvəl oyunu qutardıq, bitirdik. İzlədiyiniz üçün təşəkkürlər, like atmağı unutmayın, sağ olun, görüşənə dək.